hər vaxtınız xeyir müəllimlər və müdəvəimlər nümunə testlərdən ədəbiyyat testlərinin izahını vermək istəyirəm e, 26-cı testə baxaq azad hecaisi ilə bağlı bir sualdır burada fərdanın yanıldığını sübut edir e, təbii ki burada azadın susqunluğunu götürmürük azadın o xarakteri ilə bağlı olan sıçutlidir buna biz götürmürük və burada ərbabın fərda gəlir rahat buraxması və hər babun fərdaqlib rahat buraxması orda fərda gəlir Azadın dərzi dükanında çıxış edir və Azad orda ona bir söz demir fərda eləbici ki onun probleminə qarşı bir cahidədir və evə gedir görür ki evdə onların kirayə pulunu Azad ödəyib və biri içini götürürük biz burada. Sonra Azadın yoxsul həyatını götürmürük. Azadın fədaə dəstəsinə başçılığı təbii ki yenə də Azadın əvvəl e, yəni susqunluğu bir söz deməsi, deməməsi, sonradan Fədai dəstəsinə e, başçılıq etməsi, azadlıq mübarizəsinin baş, başsında olması və bunlar onu göstərir ki, Fərda yanılır. Çünki Fərda əvvəl danışır, azad bir söz demir. Elə bilirik ki, Fərda xalqa qarşı, vətənə qarşı biqanə bir ə adamdır və sonradan deyir ki, mən deyil, onda deyir, çəsəmi e, ona görə çıxartmadım ki, onda deyir, bir mənası yox edir bizim danışmağımızın. Və deməli götürürük 4-dür. E, bir də Azadın ətrafını qeyd elədiyiz biz bunu. Cavab A variantıdır. 27-ci testdə e, deməli burada müsibət və fəxrətini verir, bir də ki, Vaqif dramını verir və deyir ki, uyğunluğu müəyyən edin. E, burada e, riyal şəxsiyyətlə bağlı yazılsa da onun həyatı ilə tam uyğunluq yoxdur. Təbii ki, şişirtmələr var. Vaqif dramında şişirtmələr var. E, Orda. Sonra ə, əsərdə bunu götürürük, birə A-nı götürürük. Sonra əsərdə cəhalət və nadanlığın ifşası ilə bağlı mütəlaqı fikirlər öz əksini tapmışdır. Bunu götürürük. Deməli, müsbət və fəxrləndən götürürük B-ni, A-nı Vaqifə götürürük sonra baş qəhrəman zülmət səltənətində bir nur kimi parlayaraq nadanlıq mühüdünü işıqlandırır. Bunu götürürük, müsibət fəxrəddinə götürürük. Sonra tarix mövzuda yazılmışdır. Bunu da götürürük, vaqif dramına götürürük. Deməli, əsərin sonu müxtəlif təbəqələrdən olan insanların ölümü ilə bitdiyi üçün faciə janlıındadır. Bu yanlış fikirdir. Bu faciə qəhrəmanın e, sonunda cisman yoxluğu və mənəvi qələbəsi Olanda biz bunu götürürük faciya cəmi. Deməli cavabımız elə olur A variantı. Sonra baxırıq. Deməli 28-ci testdə 28-ci testdə bizdən istəyir ki, Xudbanın Natavan əsəri ilə bağlı bir sualdır. Canişin və Şahzadə obrazları üçün ortaq cəhət sayıla bilər. Ortaq cəhət istəyir. Hər ikisi üçün ortaq cəhət istəyir. Deməli burada müstəmnəcəsinin dövlətin maraqlarını güdürür. Təbii ki Təbii ki, e, Canişin e, Rusiyanın maraqlarını güdürdür, Şahzadə də İranın maraqlarını güdürdür. Təbii ki, bu düzgün fikirdir, hər iki müstəmləçə dövlət edir. Sonra Natavanla evlənmək istəyini ona çatdırmaqdan çəkinmir. Bu Şahzadəyə aiddir. Şahzadə Canişin natavandan evlənmək istəmiş şəxs adı evlənmək istəyir. O da ki məqsədli şəkildə sığınacaq istəyir Azərbaycan da ona görə. Sonra Natavanın e, şairliyi haqqında qabaqcadan məlumatlıdır. Təbii ki bu düzgün fikirdir. Canişin də Natavan Tiflisdə olarkən mən deyir sizin haqqınızda Müzzəffətəli Axınzadədən çox şeylər eşitmişəm. Onun şairliyini vurğulayır və canişin də özünü elə göstərir ki, şeirə, sənətə qiymət verən bir adam kimi göstərir və orada ə, qeyd edir ki, və Natavan da deyir ki, mən deyir hər iki həm şimalın, həm cənubun şairəsiyəm deyir ki, bunu bildirir orada. Eee sonra deməli 1 3 düzgün fikirdir. Hər ikisinə aiddir. Cavabımız çıxdı. Gördüyünüz kimi testlərin hamısında variantları çıxdaş etmək olur. Eee sonra şeiri sənəti sevdiyini söyləyir bu e, deməli Şahzadəyə aittir. Azərbaycanın içə yapçalanmasının təəssüfünü bildirir bu da canına aittir. Cavabımız deməli olur A variantı. Sonra 29-cu testə diqqət edək. Keçən ilin ən haqiqülü sualıdır. E, amma, yəni haqiqül salmağa ehtiyac yoxdur. Çünki burada bizə e, Mövsümün Novruz Naysan əsərindən nümunə veriblər. Nümunə veriblər. Hər hansı bir nümunəni verib nümunə nümunə haqqında bizdən düzgün fikir istəyirlərsə, yanlış fikir istədilsə, bu heç bir e, yəni problem deyil belə bir suallardan cavab çıxartmaq. Sadəcə olaraq burada Bahariyədən bizə nümunə verməyiblər. Çünki Bahariyə əsərini biz bilirik. Biz bunu dəfələrlə təhlil edirik. Miq çərçivə sənadında bu əsər var. Ona görə lazım bilməyiblər verməklərinə. Sonra diqqət edək indi 29-cu suala. 29-cu sualda burada bizdən e, deməli müqayisə cədvəlini istəyir. Baxın bu aşağıda verilən hər ikisi üçün ortaq xüsusiyyətdir. Burada Novruz mövsümünün Novruz Neysan altında verilən 10 ayda olan xüsusiyyətdir. Bahariyənin altında verilən xüsusiyyət bahariyə aid olan xüsusiyyətdir bə gəlin baxaq təbiət mövzusundadır bu yanlışdır çünki mövsümü Novruz, Neysan əsərdə təbiət mövzusundadır bahariyə də. Deməli bir səhvdir. Baharda köçəri quşların vətənə dönməyi də təsvir edilmişdir. E, təbii ki, burada biz götürürük e, bahariyə də düzgün fikirdir bu. Düzgün fikri kimi götürürük. E, gəzəl janrındadır. Gəzəl janrındadır mövsümü Neysan. Gəzəl janrındadır amma bahariye məsnəvi formasındadır. Bahariye məsnəvi formasındadır. Rədifdən istifadə edilmişdir. Bəli, e, deməli burada biz görürük ki, oldu, oldu rədifdir. E, deməli, sonra bülbül çəmən e, natiqi adlandırılır. E, burada hər ikisində bülbül çəmən natiqi adlandırılır. Baxın, burada bizə mövsümün Novruzun Naysanda veriblər. Deyir ki, e, Günsədən Cül baş çıxartdı, saldı üzündən niqabi, e, bülbül şehidə xətib-i laləzar oldu yenə. Bülbülü burada çəmən natiqi adlandırırlar və bahariyədə də həmçinin bülbülü çəmən natiqi adlandırırlar. Deyir, "Çıxmış bu dağ üstə ən dəlibi minbərdə oxur çəmən xətibi." Yəni hər iki əsərdə e, deməli bülbülü çəmən natiqi adlandırırlar. Deməli burada biz götürürük birlə 6 səftdir burada. Qafiyə quruluşu, qafiyə quruluşu e, verib burada ortaq xüsusiyyət kimi verib qafiyə quruluşu. Axı biz bilirik, bahariyə məsnəvi formasındadır. Amma burada e, mövsümü Novruzun, Neysanın biz bu əsəri oxumasaq da, təhlil etməsək də burdadakı qafiyə quruluşundan biz görürük ki, bu qəzəldir. Deməli, baxırıq burada e, Sonra, deməli 1-nı 6-nı çıxırıq, 1-nı 6-nı çıxırıq, cavabımız 2 3 4 5. Cavabımız A variantıdır. Deməli, baharda köçəri quşların vətənə dönməyi bu baharıya aiddir, qəzəl janrındadır. Mövsümü Novruzun, Neysana aiddir. Eee, sonra götürürük Zadifdan istifadə olunması yenə Nəsimin əsərinə aiddir. Gülbül çəmən natiqi adlandırır hər ikisinə aiddir. Cavabımız A variantı oldu. 30-cu testə baxırıq. 30-cu testdə bu Əhməd Cavadın Azərbaycan bayrağına belə istiqlal marşı ilə bağlı olan əsərdir. E, deməli burada deyir ki, azadlıq uğrunda qurbanlar verilməsi əksini tapmışdır. Bu Azərbaycan bayrağı əsərində yoxdur. İstiqlal marşının əsərində var e, belə bir fiçir. E, sonra, deməli, ortaq cəhətlər, fərqli cəhətlər istəyir. Hər iki əsər üçün fərqli cəhətlər istəyir. E, deməli, fərqli cəhətin birini bunu götürürük. Sonra həyatı əks etdirmə üsulu hər ikisi lirik növdədir. E, diqqət edək. Sonra konkret bir ölçən bayrağın tərənnümüdür. Təbii ki, Azərbaycan bayrağı əsəri elə bayrağın tərənnümünə həsr olunub. Tarixi hadisədən doğan bir əsərdir. O e, deməli, İstiqlal Marşı əsərində də biz görürük ki, Türk bayrağının tərənnümü var. Deməli, bu da götürə bilərik fərqli xüsusiyyət kimi. Bayraq milli kimliyin rəmzi kimi təqdim olunur. Bunu da götürə bilərik. Milli mənəfi gəlb dünyasının maraqlarına qarşı qoyulur. Deməli bunu biz götürürük. İstiqlal marşı əsərinə aid götürürük. Deməli e, fərqli xüsusiyyətləri e, beşi götürəcək. 1 5 1 5 ə deməli bir də götürürük 6. Etiraz ruhu güclüdür. E, təbii ki, etiraz ruhu biz İstiqlal marşı əsərində görürük. Sonra diqqət edirik. Deməli 31-ci testə baxırıq. Heydər bəyə salam peyaməsi ilə bağlı bir sualdır. Eee deməli götürəcəyi burada doğma adamları itirmək, orada xanım nənənin də adını çəkir. Sonra e, verir əlbabların xalqa zülmü ilə, təbii ki, orada göstərilir. Kəndlərin acınacaqlı halı. Deməli cavab götürürük bu da 3 4 5 sonra 32-ci suala diqqət etsək, e, İskəndərnâme əsərində İskəndərə aid deyil. Əslində 31-ci sualı mən konkret sual adlandırmıram. Yəni e, 32-ci suala baxaq. E, burada İskəndərnâme əsərində İskəndərə aid deyil. İskəndərə aid deyil. Burda götürürük bu obrazın yaradılmasında bədii həqiqət tarixi üstələyir. Təbii ki, orada Nizami qeyd eləyir ki, müəyyən bir qaynaqlardan istifadə edir və deyir ki, İskəndər haqqında əsər yazsaydım bir vərəq yazardım. Yəni şişirtmələr var İskəndər haqqında, yəni ideal bir obraz yaratmaq istəmişdir. Sonra ölümün, ölümün özünə belə cəsarətlə meydan oxuyur. Bu yanlış fikirdir. Aid edə bilməri Çünki İskəndər orada deyir ki, ölümün əlindən bir çarə qaldı. Orda qeyd edir. Deyir ki, İskəndər bir ölümün əlindən bir çarə qaldı. İçini götürürük. Ədalətli davranış ona atasından miras qalmışdır. Bu düzgün fikirdir. Sonra döyüş sənətində körpəlikdən yiyələnmişdir. Orda deyir ki, beşikdə içən əlinə deyir ki, dayədən deyir ox və çaman aldı belə bir fikri var. Orda sonra istənilən istənilən məqamda vəziyyətdən çıxmağı bacarır. Xeyr, İskəndər çıxa bilmir istənilən vəziyyətdən. Çünki orada biz onun nüshabiy ilə dialoqunda görürük ki, nüshabə onun höcmətdar e, olduğunu aşkar edir. İskəndər nə qədər desə ki, İskəndər dənizdir mən çayam ancaq bir tülçü aslandan gətirməz xəbər. Yəni özünü təmizə çıxartmaq istəyir, amma nüshabə yenə onu ifşa eləyir, orada İskəndər olduğunu sübut edir, ipəyi gətirir ora. Deməli cavabımız 2 ilə A, 2 ilə 5-dir. 33-cü testdə diqqət etsək, 33-cü testdə deməli bizdən bədii təsvir və ifadə vasitələrini istəyirlər. Burada təşbih işlənib Bayağı nəğmə idi suların səsi, nəğmə kimi idi e, burda. Nəğmə kimidir. Bayağı nəğmə idi suların səsi, yəni nəğmə kimi idi suların səsi götürürük. Sonra təşbihimiz var. Təşbih var. Təşbih var. Sonra indi hər dalğada bir qorxu baxır. Hər dalğadan qorxunun baxması elə metafor götürə bilərik. E, sonra dənizin dənizin elə bil donu bu nəfəsi dənizə soyumuş ulduzlar axır. Bir bax sahilədək doludur dəniz. Göy göz yaşın dənizi daşıra bilər. Mübaliğə. Göz yaşın dənizi aşdıra bilməsi mübaliğə. Deyirsən dalğadan ümid gözləmə, dalğalar qəğayı aşdıra bilər. Burada təzad var. Dalğadan gözləmə və dalğalar deyir qayğı aşa bilər. Antiteza, kontrast var da burada, fikir təzadı var. Biri var ki, antiteza antonim sözlərin köməyi ilə, bir də var kontrast, yəni fikir təzadı var burada. Deməli, cavabımız burada olur bizim B variantı. Sonra diqqət edirik 34-cü testə. 34-cü testdə Əhməd Cavadın Səsli qız və Əhm Ə Sabir Əhmədinin dərslə əsərlər arasında fərqli cəhəti istəyir burada tarixi mövzuda. Tarixi dövür e, təbii ki fərqli cəhətdir. Çünki dərs hekayəsi 90-cı illərdən sonraya aiddir. Müstəqillik dövrü ədəbiyyata aiddir bu hekayə. Yəni 20 yanvardan sonra yazılıb. Tarixi dövür baxımından da götürsək, ədəbi dövür baxımından da götürsək, ədəbiyyatın ən son mərhələsinə aiddir ə e, amma səslı qız hecayəsi səslı qız poeması gedir, çıxır, Sovet dövrünə gedir, çıxır. Ziddiyyətlər dövrü ədəbiyyata gedir, çıxır. Deməli tarixi dövrü biz burada götürə bilərik. Tarixi dövr fərqlidir. Deməli biri götürürük deməli götürürük işğalçıların əhalini normal həyata qaytarmaq cəhdləri burada dərs ictisində öz əksini tapıb. Hətta direktor deyir ki, səhər bütün kollektivinə müraciət edir ki, hamı məktəbdə olsun. Yəni o dövrdə bilirik də, Sovet dövründə məktəblər, bağçalar hamısı işləyirdi ki, bu Azərbaycanın həyat qaydasındadır və Sabir Rəhmədlinin dərs ictisində də bunu vurğuluyurlar. Vurguluyur, və şahidlər poemasında da daha doğrusu səsli qız əsərində də bunu qeyd eləyirlər. Və səhər su gün o deyir, göz yaşlı soluğunda dodaqlar çiçək çiçəkməyə başlayır. Verirlər orada bu hər ikisinə aiddir. Ona görə e, bunu götürmürük. Sonra işğalçılara qarşı fəal mübarizə aparan qadın obrazının olması bu səsli qıza aiddir. Sara obrazı var idi şahı zəhərli gül günqədəhlə yəqin ki, yadınızdadır. E, deməli Mövqe sahiblərinin işqalçalara münasibəti, bu da hər ikisinə qarşı var. Hər ikisində var, hər ikisindəsər də var. Din xadimlərinin xəyanətçə mövqeyi, təbii ki, bu səslik qıza aiddir. Din xadimlərin xəyanətçə mövqeyi. Deməli 34-də biz A variantını götürdük. Sonra baxırıq 35-ci suala. Hansı fikir İblis səsində kiçik zabit, Arif və Vasibin söhbətindəki fikirləri gücləndirə bilməz? E, maraqlı sualdır. Deməli burada diqqət etsək, e, yaxşılıq insanlıq sənətidir. Bu güvətləndirə bilər. Orda Arif deyir ki, nə mün istəyir, nə mərhəmətlisini istəyir, tanımadığınız deyə adama yardım edirsiniz. Orda zabitlə, e, kiçik zabitlə qardaşı gətirir ki, orda əsri gətirir. Orda Arifün fikridir. Sonra deməli A güvətləndirə bilər. Bir millətin həqiqi tarixi millətin mədəniyyət tarixidir. B də güvətlənə bilər. Çünki orada deyir ki, Arifin qardaşının vasifin nitqi var. Turana qılıncdan daha kəskin mədəniyyətdir, mədəniyyətdir. Orda fikrini bildirir. Sonra müharibə əsirlərinə qarşı insani və layiqli rəftar təmin olunmalıdır. Təbii ki, orada göstərilir də elə əsirlərə qayğı göstərilirlər. Orda əsiri gətirirlər, ona yardım edirlər. Təbii ki, bu da düzgün fikirdir. Sonra haq kişi uğrunda döyüşən ordunun qələbələrindən sevinmək insanların haqqıdır. Orda da var. Ee, kiçik zabit vasifə deyir ki, rus ordusu e, çəkiləcək. Niyə sən e, deyir ki, yəni feyz almırsan da sən bununla onu demək istəyir. Təbii ki, burada A variantında, amma heç bir e, əsərdə yəni onların fikirlərini gücləndirəcək heç bir e, bir fikir yoxdur. Sürətlə öz siyasi suqutuna yaxınlaşan Xaldın taliyini yalnız dahi şəxslər dəyişə bilər, heç bir adiyyətçi yoxdur. Maraqlı sualdır, fərqli sualdır. O e, 36-cı testə baxaq. Anarın keçən ilin son gecəsi əsərinin əsas ideyası hesab edilə bilər. Burda bilisiniz, nəsillər arası mənəvi bağın bərpa olunmasıdır. Yəni burda valideynin ömrü övladın ömrünün davamı olmalıdır. Yəni ailədə mənəvi ünsiyyətin qorunmasının vacibliyi bunu götürürdü. Çox sadə, bəsit sualdır. Sonra 37-ci testdə diqqət etsək, Hüseynovun Zəhər hekayəsində qarşı-qarşıya qoyulur. Burda təbii ki, namətliklə ləyaqət qarşı-qarşıya qoyulur. Deməli, deyir ki, 37-ci testdə naməddikliklə ləyaqət belə qarşı-qarşıya qoyulur. Sonra götürürük biz burada e, rüşvətxorluq, acizlik, orada bilisiz də Meşəbəyə aciz deyil idi. Rüşvətxorluq e, hardasa özünü göstərir, amma acizlik orada yox idi. E, təbii ki, vaxtıca Daşdamir ona nə isə etmişdirsə, e, Mirqasım ona e, yəni korrupsiya məqsədi ilə bələdiyyədə nə isə etməmişdi. İnsanlığın xatirində nəsə etmişdi və burada bunu götürə bilmərik ikinci ni, həm də orada Mirqasım aciz deyil edir. Götürə bilmərik. Sonra götürürük burada təmənnasızlıq, mənfəətçilik. Təbii ki, Daşdağmirin orada mənfəəti var idi. Elədiyi bir işə nəsə bir mənfəət gətirdir. Amma amma Mirqasım heç bir təmənnasız, heç bir mənfəəti yox idi. Deməli, bir üçü götürürük. Bir də götürürük burada mərhəmət, biqanəlik. Orda biz göy ürəyə qarşı onun mərhəmətini görürük onu deyir ki, oğul əvəzi bir atdır. Orda belə bir fikir var. Necə onun onun hisslərinə, görgürcən ölümünə, hisslərinə elə bil bir övlad itkisi, elə bil bir ata itkisi necə ona mərhəmət göstərir və biz orada biganəli, daşdəmirin biganəliyini görürük. Deyir ki, sənin oğlun Raykon çağı təbildir deyir. Neynisən deyir, bir atdır da, bir ata görə bu qədər həyəcan keçitmək olmaz sən deyir bir maşın alalar sürərsən belə bir fikir var orada təbii ki bir canəli biz burada görürük. Deməli cavabımız olur e, 37-də B variantı. Sonra 38-ci testə diqqət edirik. E, Cabir Novruzun Mən bizim anaları günəşlə tən tuturam əsəri ilə bağlı doğru fikirləri müəyyən edin. 38-ci testdə e, deməli deməli əyilməz təbiəti ilə heyran doğuran lirik qəhrəman obrazı vardır. Bu e, Cabir Novruzun qəhrəmanına aid deyil. E, Keçən il bu sual hardasa ayın 22-sinə düşən sualdır. Məniyə gəlir 4, 4 siansına düşən sualdır. E, deməli e, burada e, məniyə gəlir ki, nümunə sualları mübarizəli sualların nümunə testlərinin içərisinə salmayıblar. Çünki testlər çox rahatdır, hamısından da variant çıxartmaq mümkündür. Deməli, əyilməz təbiəti ilə heyran doğran lirik qəhrəman obrazı vardır. Bu Cəfər Cabbarlının anasına aiddir. Orda təbii ki, qəhrəman heç kimin qarşısında əyilmir, bir dənə ana qarşısında əyilir. Dirik qəhrəman bütün övladların adından danışır. Bu Cəbil Novruzun anasına aiddir. Təbii ki, orda deyir ki, bütün övladların adından əyilməz analara əyilmək istəyirəm. Orda vurğulanır. Sonra əsillərin adından, nəsillərin adından e, sonra götürürük biz burada, deməli götürürük, e, deməli ikini götürürük biz burada. E, sonra e, müharibənin gətirdiyi fəlakətlərə də toxunulur. Orda təbii ki, ana obrazında Cabir Novruzun anasında deyir ki, biz bir gecədə saçına ağ öyrən anaları orada deyir. Bir gecədə, yəni müharibənin gətirdiyi fəlakətləri demək istəyir. Deməli, içini götürürük burada. Üçü götürürük burada. İnsana ən böyük şərəfdir əmək aforizmlə səssiz fikirlər təqdim edilmişdir. Bu da düzgün fikirdir. Çünki orada var axı, deyir ki, Torpaqla döyüşdə tunclaşan, poladlaşan analar. Baxın, onu demək istəyir. 2 3 4-ü götürəcəyi burada. Deməli, cavabımız A-dır bizim. Sonra diqqət edək 39-cu testə. 39-cu testdə Əli Kərim'in Qaytar Ana borcunu şeirində oğlo Brazila bağlı doğru fikirləri müəyyən edin. Burada böyük çətinliklə insu da qəbul olur. Xeyr, o qırmızı diplom da alır orada. Şairin töhmətinə məruz qalır təbii ki. Orda şairin töhmətinə məruz qalır. Şair deyir axı qaytar deyir o günüşi, o yürüşi, o yerişi qaytar, hamısını qaytar. Sən deyir onları versin. Yəni sən sən olmasan onu deməsi töhmət edir. Şair töhmət edir. Orda töhmət var. Sonra atasının ölümündən xəbərsiz böyüyür. Bu təbii ki, orada atasının ölümünü açıq-aşkar bizə vermirlər, amma orada deyir ki, ürəyində ağlamaq, oğluna gülmək öyrətdi ana. Belə fikir var orada. Deməli, 2-ni 3-ü götürürük burada və e, təbii ki, cavab çıxdı. E, məktub yazaraq anaya geri dönməyəcəyini, heç bir məktub yazmır. Ana məktublar gedir, qayıdır, gəlir. Yəni ananın məktublarına heç bir cavab olmur. Sonra 40-cı sual maraqlı sualdır, situasiya tipli bir sualdır. Nümunə ilə bağlı e, burada yanlış fikirləri bizdən istəyirlər. Yəqin ki, nümunəni oxumusunuz. Deməli, burada verir ki, qarışıq janrda yazıldığı üçün epik-lirik növdədədir. E, burada qarışıq janr bilisiz nə deməkdir? Başınızı qarıştırmaq istəyir, istəyir ki, yəni demək istəyir ki, dastan dır və yaxud burada biz, yəni görürük ki, bu dramatik növdə bir olan əsərdir. Sadəcə olar dramatik növün arasına lirik parçalar əlavə olunub. Biliriki, yəni dramatik növdə biz lirik parçalara şahidə olmuşuq. İblis əsərində hələ oxuduğumuz əsərlərdə İblis də var. Biz burada müsibət-i Fəxrəddin də görürük. Yəni hələ oxuduğumuz dəstildə oxuduğumuz əsərlərdə var. Deməli, biz elə biri burada yanlış götürürük. Müənnədə subyektiv hisslərin ifadəsinə də yer verilmişdir. Təbii ki, burada olan bu lirik parçalarçı var. Lirik hiss parçalarda bilirik də, e, obyektə subyektiv münasibət var. Yəni e, şair subyektdir, yazdığı şeir onun obyektidir. Deməli, 2 düzgün fikirdir. Yəni biz götürməyəcəyik. Bizim variantımız olmayacaq. 2 e, Sonra e, Əsərdə verilən hadisənin canlandırmaq məqsədilə nəzərdə tutulmuş hissə də vardır. Deməli, biz burada baxırıq, e, təbii ki, sonra var düzgün fikirdir bu. Sonra sujetin hansı mərhələsinə aid olduğunu müəyyən etmək mümkündür. Bu axı bir parça əsərlə burada bilmək olmaz axı sujetin hansı mərhələsinə aiddir. Deməli, bunu götürürük. E, iştirak edən obrazların nitqi onların xarakterini müəyyənləşdirməyə imkan verir. Heç bir xarakterini, məsələn, tutaq ki, burada götürsək, əgər e, dəvətçi, dəvətçi obrazını götürsək, burada bir fikir deyir, nədir dərdin? Yəni bununla onun xarakterini hardan bilə bilərik? Yəni çox sadə sualda cavabda çıxır. E, deməli, cavabımız 1 4 5. Diqqətiniz üçün təşəkkürlər. İzahımızı bəyənməyi unutmayın və kanala abunə olun.